Azərbaycanlarımızdan. Bir həftənin içində heç olmasa bunu Azərbaycana yola salaq. Orada qardaşları, bacıları yəqin ki, yardımçı olacaqlar. Kömək, dəstək olacaqlar. Hə ata? Hə ata, gedirsən Azərbaycana? Hə? Niyə ağlayırsan? Azərbaycandan ötürü darıxıb ağlayırsan? Ağlama, sənə kömək eləyəcək. Yaxşı insanlar, gözəl insanlar. Hər kəs sənin yanındadır. Ağlama. Onu da Ağlamayın. göndereceğiz. Hər şey yaxşı olacaq. Vətən gözəldir, bəli, vətənimiz gözəldir. Mən orada qəbul eləyən olsaydı gedərdim. Mənim amma orada heç kimim yoxdur. Ağlama bacım, ağlama. Sizin heç bir günahınız yoxdur. Gəlib burada bu çətinlikdə üzləşməklə, bu çətinlikdə heç bir kəsin günahı yoxdur. Sizə kömək göstərəcək. Azərbaycanda da gözəl insanlarımız, gözəl həkimlərimiz var. Rüstəm doktor, özəl klinikanın baş general hospitalın baş həkimidir. O da söz verib mənə ki, hansı bir xəstənə müraciət eləsən, təmənnasız yardım göstərəcək, köməyini göstərəcək. Ağlamayın, hər şey yaxşı olacaq. Sağ olsun belə insanlar ki, sizin yanınızda var, kömək eləyirlər sizə. Bunun zaqranı da kurtarıver bacım. Kömək eləyərik. Burada nə lazım olsa köməyin dəstəyi göstərəcəyik Aqranına da Azərbaycana getmək üçün. Hə Fətəli, Azərbaycana istəyirsən? Yaptığım taklidim var. Benim taklidim. Hamısının var. Hı -hı. Hamısını indi səhər mən məşğul olacağam. Birinci gün Allah qoysa bu günlər mücüy bazar ertəsidir. Birinci gün sənədlərimlə maraqlanacağam. Sənədlərimlə məşğul olub və Azərbaycana çalışacağıq ki, yola salın. Sağ olsun belə gözəl insanlarımız var. ki, Çox sağ məni bu olun, çox günləri sağ olun. Tanış elədi, gətirdi ki, belə bir insan var. Allah köməyiniz olsun, gəldiniz, maraqlandınız. Vəziyyətimizi bildiniz, sağ olun sizə. Size. Sağ olun. Allah razı olsun. Məni sizlərlə tanış edən insanlar. Çox sağ İstəyənə olun. qədər sizi ac qoymayan, çörəksiz qoymayan o insanlara Allah min əvəzini versin ki, elə bir gözəl insanlar var. Allah onların da qarşısına həmişə gözəl insanlarla rastlaşsın. Başta Niyazi qardaş. Allah kömək olsun. Sağ Balalarını olsun, hər saxlasın. kəs, mən adlarını bilmirəm, siz bilirsiniz, deyə bilərsiniz adlarını ki, burada bizim haralı olduğumuzun heç kimə bir aidiyyəti yoxdur. Hamımız Bəli. Azərbaycanlıyıq. Hamısı bilemedi. Bəli, hamımız Azərbaycanlıyıq. Ben de Heç vaxt biz soruşmuruq sən haralısan, yetər ki Azərbaycanlıyıq, bir Evet. yerdəyik. Bəli, bu qərib ölkədə biz təkik, bizim gücümüz yoxdur. Çünki çox başqa bir üzlü insanlarla, düşmənlərlə üzləşirik. O yüzdən mən bugünkü gündə bütün şəhid analarının qarşısında baş əyirəm ki, o şəhid olan oğlanların sayəsində biz bu qərib ölkədə başuca gəzirik. O yüzdən də hər kəsə səbir diləyirəm. Evladlarını itirən analardan səbir diləyirəm. Amin. Sizin qarşınızda baş əyirəm. Belə insanlarımız qərib yerdə, qərib ölkədə təkcə qalıb bir kəsə gedib güvənib bir söz deyə bilmir. Amma o yüzdən gözəl insanlarımız var ki, Azərbaycanlılarımız sizin yanınızdadır. Çox Mən də sağ olun, söz çox verirəm, sağ olun. əlimdən gələn qədər sənədlərimlə maraqlanacağam. Xəstəliyini artıq göz qabağındadır. O yüzdən də Azərbaycana göndərməyimizə sevinərik. İnşallah, inşallah. İnşallah. Allah köməyiniz olsun. Gələnəklərimiz var. Sağ olun. Sağ olun. Sağ Sizi olun, Allah köməyiniz olsun. Sağ ol əziz bacım, sağ ol. Sizə də kömək olsun. O onunla sakitləşir, çəkər. Allah köməyiniz olsun. Sağ olun. Narahat olmayın. Sizə nə kömək lazımdırsa, gözəl bu insanların qarşısında gördüyünüz bu